Ukraynada gecə nisbətən sakit keçdi, lakin vəziyyət mürəkkəb olaraq qalır. Bu barədə Daxili İşlər Nazirinin müşaviri Vadim Denisenko bildirib. Ümumiyyətlə, bu gecə bir çox əvvəlki gecələrlə müqayisədə nisbətən sakit keçdi, lakin dincəlmək üçün hələ tezdir. Hamımız maçın idman prinsipini xatırlayırıq. Final fitinə qədər hər şey davam edir. Buna görə də bu vəziyyətdə istirahət etmək hələ tezdir. Düşmən hələ də çox güclüdür. Kiyev yaxınlığında nəsə etməyə çalışırlar. Ordunu şimal istiqamətinə cəmləmək istəyirlər. Onlar İzyumu ələ keçirməyi hədəfləyirlər. Lakin xoşbəxtlikdən bu uğursuzluqla nəticələnir. Qoşunlarımız yaxşı işləyir. Lakin ümumilikdə vəziyyət hələ də kifayət qədər mürəkkəbdir deyə o bildirib.